Türkiyənin Qəhrəmanmaraş şəhərində dağıntılar altından sağ çıxarılan Azərbaycanlı tələbələr ölkəyə gətiriliblər. Gətirilən tələbələrdən ikisi Gülşən və Jalə Cəfərova bacılardı. Qızlar yaşadıqları Gədəbəyə gediblər. Gözlərimi açanda gördüm, vəziyyət həqiqətən çox pisdir. Divarlar uçub, üst otaq bizim üzərimizə uçmağa başlayıb artıq. Bacımla birlikdə kömək eləsinlər deyə qışqırmağa başladıq. Alt otaqdakı, ikinci mərtəbədəki qonşularımız bizim üçün ışıq yandırdılar. Telefonun ışığını bizə kömək elədilər. Sonradan çölə çıxdıq, ayaqlarımız açıq vəziyyətdə idi. Hava çox soyuqdu, yağış yağırdı, qarlıydı havalar. İnsanların səsləri çox pis idi. İki gün boyunca parkda qaldıq. Sonra səfirliyimiz bizə kömək elədi. Bizi gəlib aldılar, universitetə götürdülər və sonra bizi otoqora gətirib avtobusdan Azərbaycana göndərdilər. Orada yaşadıqlarımız bir tramvaydı və bu həyatımızın sonuna qədər unutmayacağım bir şeydi. Mən bacım üçün də, özüm üçün də və orada olan xəsarət alan insanlar üçün də